Salam, Xətai rayonu 261 nömrəli məktəb liseyi ibtidaisinin müəllimi Dadaşova Fidan. Bugün sığorta və onun əhəmiyyətindən danışacağıq. Əvvəlcə, sığorta haqqında Azərbaycan Respublikası qanunundan bir sıra anlayışlarla tanış olaq. Sığorta, sığortalının əmlakının və əmlak mənafiələrinin müdafiəsi sayəsində münasibətlərdir. Həyat sığortası sığortalının ölümü, sağlamlığının, iş qabiliyyətinin qocalığa yaxud əlilliyə görə tamamilə və ya qismən itirilməsi halları üçün aparılan sığortadır. Sığortalı, sığortaçı ilə müqavilə bağlayan və ya xeyrinə sığorta müqaviləsi bağlanan, yaxud qanuna görə sığortalanmış fiziki şəxs və ya hüquqi şəxsdir. Sığortaçı yalnız sığorta və təkrar sığorta fəaliyyətini göstərmək məqsədi ilə yaradılmış, qanunvericiliklə müəyyənləşdirilmiş qaydada xüsusi razılıq almış hüquqi şəxs olan sığorta təşkilatıdır. Sığorta ödənişi, sığorta hadisəsi baş verdikdə sığortalının əmlakına və ya əmlak mənafiələrinə dəyən zərərin yerini doldurmaq üçün pul və ya natura şəklində ödənilən vəsaitdir. Sığorta hadisəsi qanuna və ya sığorta müqaviləsinə görə sığorta ödənişinin sığortalıya və ya üçüncü şəxslərə ödənilməsi üçün əsas olan haldır. Sığorta haqqı sığorta müqaviləsinə və ya bu qanuna uyğun olaraq sığortalının sığortaçıya verməli olduğu pul məbləğidir. İnsanlar həyatlarını, mal, mülklərini sığorta etdirirlər. İnsanlar sığorta şirkətinin hesabına hər ay müəyyən məbləğdə pul köçürürlər. Sığorta şirkəti isə boynuna götürür ki, əgər onların sağlamlığına, mal mülkünə ziyan dəyərsə, onu ödəyəcək. Məsələn, sığorta olmuş avtomobilə ziyan dəyərsə, sığorta şirkəti onu təmir etdirir. Sığortada iki tərəf olur. 1. Sığorta şirkəti, sığortaçı. 2. Sığorta edilən, sığortalı. İnsanlar yalnız avtomobillərini deyil, bütün əmlaklarını, evlərini, həyətyanı sahələrini, ofislərini, bir sözlə gərəkli hesab etdikləri hər şeyi sığorta etdirə bilirlər. Onlar bunu arxayın yaşamaq üçün edirlər. Çünki əmlak, yanğın, daşqın, zəlzələ, su basma, qəza və digər gözlənilməz hadisələrdən ziyan çəkə bilər. Bu zaman sığorta onların köməyinə gəlir. Gəlin görək sığortanın hansı növləri var. Sığortanın müxtəlif növləri var. Bunlardan biri tibbi sığortadır. Tibbi sığorta tibbi yardım üçün xərclərin ödənilməsini təmin edir. Əmlakın yanğından sığortası, yanğından dəyən zərərin ödənilməsi deməkdir. Uşaqların da həyatı, sağlamlığı sığorta olunur. Azərbaycanda çoxlu sığorta şirkətləri fəaliyyət göstərir. Hökumət sığorta işinin genişlənməsi üçün şərait yaradır. Bu məqsədlə sığorta haqqında Azərbaycan Respublikasının qanunu qəbul olunmuşdur. Sığorta cəmiyyətin ictimai, siyasi, iqtisadi həyatının bütün tərəflərini əhatə etməklə əhalinin maddi rifahının və sahibkarlıq riskinin zəmanətçisi kimi çıxış edir. Gözlənilməz və fövqəladə hadisələr zamanı əmlak mənafiələrinin qorunmasına, dövlətin maliyyə sisteminin möhkəmləndirilməsinə təsir göstərir. O, nəinki sığorta hadisələri zamanı büdcəni dəyən zərərlərin ödənilməsinə azad edir, hətta uzun müddətli investisiyaların mənbəyinə çevrilir. Sığorta əsaslaşdırılmış sığorta təşkilatları tərəfindən həyata keçirilir. Bu təşkilatlar dövlət və qeyri-dövlət təşkilatları ola bilər. Onların fəaliyyət sahəsi daxili, xarici və yaxud qarışıq sığorta bazarlarını əhatə edir. Sığorta bazarının yüksək inkişafı şəraitində sığorta həm ölkə daxilində, həm də xaricdə həyata keçirilə bilər. Beləliklə, biz sığorta haqqında qısa məlumat əldə etdik. Diqqətinizə görə təşəkkür edirəm.